Salam əziz tələbələr, deməli bu gün biz sizə IQ 4-ün sınav zamanı verəcəyik. Diqqətlə dinləyək ki, hansı sual sizə aydın olmasa, həmin suala baxa bilərsiniz bir daha. Deməli qatar məsələləri, ümumiyyətlə bu qatar tunel söhbətlərində bir qayda var. Hər zaman qatarla tuneli toplayarlar. Qayda budur. Yəni qatar plus tunel. Qatarı vermibdi. Q plus 300 metr bərabər neçə saniyə? 12 saniyə keçir. Bu birisində qatarı verib, tuneli verib, Q plus 400 metr bərabər nəyə? 15 saniyə. Biz buradan həll elədiyimiz zaman, yəni normal çarpaz vurduğumuz zaman, olur nə? 15Q, 15Q, plus 300-ü vurduğumuz zaman 15-ə, 4500 bərabərdir. 12Q, plus 12 vurduğum 4-ə 4800. Oradan çıxır ki, 3Q bərabərdir. 300-ə, Q bərabərdir 100-ə. Demək, qatarın uzunluğu 100-dür. D variantı. Birinci sualdır. Yəni, buradan bizə aydın oldu ki, qatarla hər zaman tunelin uzunluğu toplamalıyıq. Bitdi. İkinci sualımız gəlir. Diagram sualıdır. Biz görürük ki, avqust ayında 300 kilo alıbdır. Kilosu 3 manatdan. Deməli, 303-ə vuran neçə elədi? 900 manat. Sentyabr ayıbdı 250 kilo. Kilosu 3 manat 50 qəpikdən. Onu da vurduğumuz zaman 875 eləməlidir səfirəmimizə. Yəni, 250 kilonu vururuq biz 3.5-ə. Avtomatik eləməli 875. Növbəti oktyabrda 4 kilodur. 350-ni 4-ə vurduğumuz zaman 1400 alırıq. Noyabr 4-də 5-dir. 4-də 5. Baharı ki 150 kilo alıbdır. 4-də 5-ə vurduğumuz zaman elir 675. Dekabrda da 5-dir. 5-də 750. Bunların hamısını toplayırıq. Bölürük 1, 2, 3, 4, 5 dənə il var deyə böldüyümüzdə 920 çıxır. Üçüncü sualımızın cavabı. Bizə səslənilibdir 2A, B, vurulsun B, S, S. Buradan görürük ki, B-yi B-yə vurub 6 alıbdır. Hansı da ola bilər? Ya B 4-dür, ya da 6-dır. 3 rəqəmi aşmayıbdır deyə, deməli B-yimiz neçədir? 4-dür. B neçə oldu? 4. Əla, B-yimiz 4-dür. Fikir versək, C-yi 2-yə vurub 4 alıbdır. Hansı ədədi bir-birinə vuranda, hansı ədədi 2-yə vuranda 4 alıram? Qabağı 4-dən bilsin. Yalnız və yalnız 2-dir. C-yimiz neçədir? 2 oldu. Əla, və son olaraq A-yımız qaldı. Biz görürük ki, burada 8-dirsə, demək bu da 8-dir. Deməli, nə ilə 8-i toplayanda 4 alırım? 6-nı. 2-ni alsaydı da vuranda 6 alaraq 3-ə. Demək, A-yımız oldu 3. 342. Yəni, 3 vur 4 vur 2. Eləcə 3-dən 24. 24 A variantı. Növbəti sualımız səsləndirilir. Gəldik 4-cü sualımıza. 4-cü sualımızda bizə deyir ki, bu formada sual veribdir, həll eləyək. Görürük ki, buradan hansı ədəd yazılmalıdır ifadəsi işlədibdir. Biz görürük dairə bərabərdir bu sualdan. 4 bucağın nə ilə kvadratına. Bir daha deyirəm, dairə bərabərdir buradan 4 bucağın kvadratına. Apab dairəmi yəni 4 bucağın kvadratı qoyuram. Buradan da görürüm 3 bucağın bərabərdir. 3 vurulsun 4 bucağa. Apab 3 bucağını da yeni yazırım. 3 vurulsun 4 bucaq. Oradan nə çıxır? Oradan çıxır ki, 4-4 bucaq bölünsün 4 bucağın kvadratı bərabərdir 1-ə. Oradan çıxır 4-4 bucaq bərabərdir 1-ə. Aydındır, yəni daha özür istəyirəm. Oradan çıxır 4 bucaq bölünsün bərabərdir 1-ə. Oradan 4 bucaq bərabərdir 4-ə. Deməli, tatmın ki, 4 bucağım neçədir? 4-dür. Dairəm axı 4 bucağın kvadratıdır. Onda dairəm də oldu 16. Dairəm oldusa 16. 4 bucağım oldu. Neçəni 4-ə böləndə 3 düşər? Bu da oldu 12. 12 plus 14 plus 16 elə də 32 E variantı. 5-ci sual. Bu tipli sualları necə həll edəcəkdir? Demişdik qapaqları örtərək. Bura F-dir, bura Y-dir, bura C-nindir, bura D-nindir, yenə bura Y-nindir. Və buradan görürəm ki, mənə deyir ki, D hərfindən F-ya getməliyik. D hərfindən bu cür F-ya getsəm uzaq düşər. Amma biz D-dan F-ya getmək üçün yaxını seçməliyik. Fikir verir, 1-2 ara. Deməli, burdan söhbət gedir. O zaman D-in sol burnunda nə durubdur? X. X-imiz demək neçədir? 10-dur. X-imiz oldu 10. Sonra D-in sağ üçüncü lazımdır. Yəni bura. Y-im oldu 12. Cavabımız çıxdı C variantı. Növbəti sualımız.
Orada operator su aldı. 3 rombi içi piramide su aldı. 3'ün kubeli 27. Çıxanda içinin kvadratı 4'ün çıxanda ile 23. Neçə verdi bura? 23. İçinin olmadı, olmadı. Çünkü bu piramide su aldı. 3'ün kubu 27. İçin kvadratı 4. 27'den 4'ün çıxanda ile 23. 23'den ikisini 25. 3'ü 25'e vuranda 75. Çıxanda birini 74. Bura oldu 74. Yeniden. İçinin kubu 8, çıxanda birini elədi 7. 7'den ikisini 9. 74'den 9'u topladığımız zaman 83 eləyir. Növbəti sualımız gəlir. 6 və 14 söhbətidir. Ne inibdir baxaq görək? Görürük ki 6 və 14'dən nə salıbdır? 10 alıbdır. Bu davam etdiyimiz zaman görürük ki 4'ü vurub 6'ya 24, çıxıb 14'ün 10. 4'ü vurub 9'a 36, çıxıb 25'in 11. 4'ü vurub 3'e 12, çıxıb 10'un. 4'ü vurub 8'e 32, çıxacaq 11'ini. 32'dan 11'ini çıxanda 21. Növbəti sualımız gəlir. 30 nəfərli sinifdə şagirdən 60% futboldur. 30'u 60'a vurduğumuz nə qədər olur? 18 nəfər futboldadır. 50% isə basketboldadır. Demək 30'un 50% 15 nəfər dardadır, basketboldadır. Buradan görürük ki, 33 nəfər var söhbətdə. Amma normalde neçə nəfər olmalıdır? 30 nəfər. Deməli, bizim 3 nəfər artıqdır. 3 nəfərimiz artıqdırsa, deməli, buradan 18-dən və basketbolda ortaq 3 nəfər var. Neçə nəfər var ortaq? 3 nəfər. Ancaq futbol oynayanı istəyirsə, 18-dən 3-ün çıxanda 15 nəfər sırf futbol oynayacaq. E variant. 18 nəfər var burada futbol oynayan, amma 13 nəfər də basketbol oynayır. Bizdə yalnız deyir futbol oynayan, demək 15 nəfərdir. A variantı göyərçin, canavar, hörümçək, tısbağa, portağa. Cavabınız nə oldu? Portağa, çünki digərlərindən fərqlidir. 10. Kəsim söhbətidir. Ən çox nə qədər? Kəsim də o demək ki, kəsinsə bir də ondan götürə bilməyəcəksən. Fikir verin, kəsdiyimiz zaman bir dənə kəsimimiz budur. İkinci kəsimi axtardığımız zaman ikinci kəsim də budur. Üçüncü kəsimimiz isə tam da budur. Dördüncü kəsimimiz üzü o biz tərəfi olsun. Tam da budur. Beşinci kəsim hansı olsun bəs? Beşinci kəsim də olacaq. Görək. Hə, bir də bu. Beşinci kəsim də budur. Altıncı kəsim də tam bu olur. Deməli, neçin olacaq? 6 dənə. Cavabımız A variantı. Növbəti, qanun uyğunluğu müəyyən etməyimiz istəyir və uyğun olan çıxan deyir. 9, 16, 30 nə inibdir? 7, görsəm bura 7 yazıb, 14 yazıb, 21 yazıb, 28 yazıb, növbə nəyində 35 yazacaq. 79 üzərinə 35 gəldiyimiz zaman 114. Növbəti sualımız 2 və 3-dən 26 abdır. 5 və 2-dən gördük. 2 və 3-dən nə çıxabdır? 26. 5 və 2-dən nə alıbdı? 50 alıbdı. 1 və 2-dən. Deməli, burada nəyimiz var? 2-ni 3-ə vurduğumuz zaman olmaz toplamaq gördük. 2-dən 3 topladığımız zaman 5, kvadrat 25, üzərinə 1-i 26. 5-ni 2-ni topladığımız zaman 7, kvadrat 49, üzərinə 1-i. 4 üzərinə 6, 10, kvadrat 100, üzərinə 1-i 101. Növbəti sualımız gəlir. Növbəti sual 13-cü sualdır. 13-cü sual görürük ki, toplama qaydası. Bu ikisini topladığımız zaman bunu alırıq. Bu ikisini topladığımız uzun sözün qısa toplama qaydası deyə. Deməli, biz burada çatışmayan bir buranı rəhləyəcəyik, bir də buranı. O da hansı variantdadır? C variantı olaraq qeyd olunur. Mətin məntəliyə qalsın ən sona, keçək növbətiyə. Burada piramida suallarında rəqəm cəmi də ola bilərdi. Elə desən rəqəm cəmidir. 1 plus 5 plus 1 plus 7 eləyəcək rəqəmlər cəmi 14. Subut 1 plus 7 elədi 8 üzərinə 4 12 deyə buradadır. 9 plus 1 plus 1 elədi 11. Deməli tutdu ki, rəqəmlər cəmi olacaq. Yəni 1 plus 3 4 üzərinə 2 6 elədi. Cavabımız E variantı. 16 fiqurlar. Görüldü. Bax tam da bu fiqurdur. Bu budur. Buradakı fiqur tam olaraq bu da bu birisidir. Buradakı fiqur da tam olaraq budur. Vəssalam. Bu üstə duran da budur. Bitti. Növbəti. 3-ün kvadratdan 2-ün kvadratı toplayanda eləyir 13. 9-dən 4 toplayanda 13 eləyir. 4-ün kvadratı 1-ün kvadratı 17. 5-ün 12 toplayanda 17. 5-ün kvadratı 2-ün kvadratı 29 eləyir. 8-dən nəyə toplayanda 29 verəcək? 21. Cavabımız eşən.
Kitab evində kitab 1-dən 7-yə qədər nömrələnmiş yerlər vardır. 1, 2, 3, 4, 5, 6, 7. 3 fərqli fizika, demək 3 dənə fizikamız vardı, 2 dənə kimyamız vardı, 2 dənə də biologiyamız vardı. Bu qəbul sualdır bu arada. Kimya kitabları yanlış düzədir. Kimyalar mütləq nə olmalıdır? Yanaşı. Biologiyalar ayrı, fizikalar isə yanaşı düşməyəcək. Fizikalar yan-yana olmaz. XXX bitdi. Buna görə bioloji kitabı birinci yerdə durarsa, fizika kitabları neçənci yerdə qoyulmalıdır. Baxırıq ki, fizika kitabları yan-yana olmaz deyir. Burada 3-dən 4 yan-yanadır. Və burada baxırıq 4-dən 5 yan-yanadır. Qaldı 2, 4, 6, 3, 5, 7, 2, 5, 7. İndi burada bir taktikamız vardı bizim ki, bizə deyir ki, kimyalar yan-yana olsun, əgər buna fikir verdiksə. Kimyalar yan-yana düzüləcək. Biz 2, 4, 6 götürənməli, 2, 4, 6-ya fizika versək, fizika versək, bəlkə kimyalar yan-yana düşməyini tütdük yeri qalmır axı. Deməli, bu da gedəcək əlimizdən. Əslən, eyni söhbəti 3, 5, 7-yə də olmaz. Buralara fizika versəm, yenə biologiyalar, kimyalar yan-yana düşməyini şərait yarada bilmərəm. Bu da gedərsə bizim cavabımızdan, avtomatik bizim cavabımız nə qalır? D variant olaraq qeyd olunur. D. Növbəti sualımız gəlir. Növbəti sual bu. 3 və 5-dən gördük. 3-ün kvadrat 9, yəni 5-in 14. 3-ün kvadrat 9, yəni 6-ın 15. Demək, kamaz nə olacaq? 3-ün kvadrat 9, yəni 2-in 11. Ləman nə olacaq? 4-ün kvadrat 16, yəni 6-ın 22. Mələk nə olacaq? 2-ün kvadratı 4, yəni 5-in 9. Növbəti sualımız gəlir. Fərid Sevdə, Vüqar, Olxan, Gülər, Tural eyni idman bazasında basketbol, handbol idman növləri ilə məşğul olurlar. Onların dördü basketboldur, ikisi handbol ilə məşğul olurlar. Deməli, biz anladıq ki, bir dənə ikili qrup vardı, bir dənə ikili qrup vardı. Bir dənə neçəli qrup vardı, dördlü qrup vardı. Davam edirik. Deyir, qızlar eyni idman növlə məşğul olmurlar. Deməli, bunun biri qızdır, bu birisi də qızdır. Kimdir bunlar? Qızlardır, qızlarımızdır. Biri, bilmirik də fərqi yoxdur kimdir. Biri kimdir? Qızlardan Sevdadır. O biri qızımızın adı nədir? Gülərdir. Bu da getdi. Orxan və Tural eyni idmandır. Deməli, Orxanla Tural eyni idmandır. Bu arada, biz bunların yeni dəqiq deyimlə, bunlar yer dəyişə bilər. Tamam, Orxanla Tural eyni idmandır. Burada olmaz. Niyə olmaz? Burada bir nəfəri yer qalır. Deməli, Orxan da buradadır, Tural da buradadır. Tural. Fərid və Gülərin idman növləri fərqlidir. Gülər burada demək Fərid gedəcək kimin yanına? Fərid gedə Sevda yanına. Bu boş yer kimin qaldı? Boş yer qaldı bir dənə. Fərid Sevda Gülər, Tural, Orxan, Tural getdi Vüqara. Bu da kimin yeriymiş? Vüqarındır. İndi sualda verir ki, kimlər fərqli idman növlə məşğul olmaz dəqiq məlumdur. Biz dedik axı Gülərlə Sevdanın yeri dəyişə olacaq. Demək Sevdanın cütlüyün kim tapdı? Fərqi yoxdur. Sevdanın cütlüyü kim oldu? Fərid oldu. Getdik. Sevda Fərid kimlər fərqli idman növləri məşğul? Sevdanla Fərid eyni idmandır. Bu səhvdir. Gülərlə Tural, Gülərlə Tural ola da bilər, yerlər dəyişə olmaya da bilər. Vüqar və Sevda. Vüqarla Sevda dedi axı Sevda burada durub gələ bilər. Çünki niyə? Gülərlə Sevdanın yerini dəyişmək olar. Amma burada ziddiyyət təşkil edəcək. Niyə? Sevda yanında kim gələcək gəlsə? Fərid gələcək. Deməli, bu yerə Sevdanın fərdi gətirsək, bu yerə Sevdanın fərdi gətirsək. Fərdi gətirsək. Avtomatik bu yerə kim gedəcək? Gülərlə. Gülərlə kim gedəcək? Vüqar. Niyə Vüqar yox da Orxanla Tural niyə getmədi? Çünki bunlar başda deyil. Orxan Tural eynidir. Yəni, bunlar buranın hədəfləmiş insanlardır. Fərdlə Sevil bir, Gülərlə də Vüqar bir cütlüyüdür. Onda nə olacaq? Vüqar və Sevda fərqli ixtisaslardır. 21. Üst-üstə qoyma qaydasıdır. Yəni, burada da inanmıram problem yaşasız. Avtomatik bu iki figuru üstə qoyduğumuz zaman bizim alınacaq cavabımız Y variantı olaraq qeyd olunur. Növbəti sualımız 22 tipli sualdır. Qarşı-qarşıya baxacaq sualda əks əlaqə vardır. Yəni, nə? Görürsünüz buranı, bura ağardılıbdır. Ağım isə nə olubdur? Qaraldılıbdır. Eynən, deməli, bu ağımız nə olacaq? Qaraldılacaq. Səhv, səhv, səhv cavab ya bedi ya yedi. Bu ikinci zolağımız nə? Ağardılacaq. Cavabımız qaldı. E variantı. Növbəti sualımız. Burada nə var bəs? Döndərmə sualı var. Bitdi. Görüb bu, sol ayaqdadır, sol başdadır, sağ başdadır, bir də harada sağ ayaqdır. Səhv, səhv, səhv. Cavab yadı, yadı dedi. Bu xəttə baxıram, sola dönə-dönə gedir. Hara dönür? Sola. Düşdü, sağ ortadacaqda olacaq cavabımız D variantı.
Növbəti sualımız gəlir. Növbəti sual gəlir 4. 4 yerdən qatlanmış fərdi kəsli fikrən verən tamam. Görürük ki, bu figur fərəqin sağındadır. Sağındadırsa bu simvol nədir durub burada? Bu səhvdir. İkinci irad axtarmalıyıq. Bu nöqtə niyə gedib durub burada? Tamam. Gördüm, hələ kamız da düzdür. Biz bunu açanda bu iş bıçaq bura gəlib düşməz axı. Bu səhvdir. Qaldım nə ilə? A ilə Y-in arasında. A ilə Y-in fərqini axtardığımız zaman yenə simmetriya. Açdığımız zaman bu iş bıçağın üzü bu yana baxmalıdır. A da getdi, qaldı nə? Y variantı. Bağban ağacdan məhsul yığar. Şagird kitabdan bilik yığar. Burada inanmıram səhv olsun. Bu tipli suallar oxun hərəkəti önəmlidir. Fikir versək, qara buradadır. Bir addım qalxdı yuxarı, düşdü bura. Bir addım qalxdı yuxarı, düşdü bura. Eynən, qara tutduq ki, bu formada dövr eləyir. Buradadır, düşüb bura, düşübdü bura. İndi qara buradadır, keçib sağa, buradadır, keçib yuxarıya. Səhv, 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 səhv. Cavabımız nə olacaq? C variantı. Növbəti, məsələ saxlayaq ən axıra, bu uzun məsələlərimizi. Bağırıq nəyimizə? Qara, bir addım duruldu, düşdü bura. Bir addım çöndü, düşdü bura. Bu səhvara hara düşəcək? Oturacaq. Səhv, səhv, səhv. Qaldım C ilə nəyin arasında? Y-nin. Ortadakı görən figur fərqlidirsə, tezcə bunu hədəfləyəcəm. Bu, furranda düşdü bura. Furranda düşdü bura, düşəcək tam da bir de bura. O da hansı cavabdır? E variantıdır. Bitti. Növbəti sualımız gəlir, 31-ci sualımız. Sahə həcm. Sahə A kubudur. Olmadı, olmadı, olmadı. Sahə A kvadratıdır. Həcm A kubudur. Arada A dəfə fərqlənir. Yəni A dəfə fərqlənir. Deməli, uzunluq A-dır, sahə A kvadrat. Bu da A dəfə fərqlənəcək. Cavab C. Körpü sahələr arasında əlaqədir, dildə insan arasında əlaqədir. 362, 271, 126, 62, 34. Nəsə burada azalma var. Fikir vermək lazımdır görək necə bir azalma vardı. 362. Fikir veririk ki, burada 3, 6, 2. Böyük ədəddə axı rəqəmlərinə baxırıq. 3, 6, 2 necə verər bizə? Verər 11. 2, 7, 1 verər 10. 2, 9, 8, 7. Növbətin cəmi necə verməlidir? 6. O da böyük ehtimalın buradakı 24-dür böyük ehtimalın E variantı. Rəqsin bir növü yallıdır. Şeirin bir növü nədir? Şeirin bir növü də qəzəldir. Növbəti, qartalın caynağı olar. Bəbirin də pəncəsi olar. Növbəti sualımız 35. Burada görürük ki, bu figur üstədirsə düşüb aşağıya. Onda bu aşağıda sarı gedəcək yuxarıya. Səhv, səhv, səhv. Və baxıram ki burada. İçi çölünə, çölü içinə gedib. Demək, bu 4 bucaq çölə gedəcək, 3 bucaq içəyə gedəcək. Cavabımız C variantı. Növbəti sualımız gəlir. Burada bu tipli suallara diqqət edin. Sual tən olaraq ortadan bölünür, tən olaraq ortadan bölünür. Üstdə qalan var, üstdə qalan. Bir deyək, ha, bu tam da buradadır. Fikir versəz. Buradadır. Deməli, biz anladık ki, indi bizim sualımıza nə baş verəcək? Bu, tən ortadan bölünəcək. Bax, bu, harada qalacaq? Üstdə qalacaq. Baxıram, görüm, hansı var cavabda? Bu səhvdir, bu səhvdir, cavab, bu da səhvdir. Ya cavab dedi, ya da cavab nədir? Y, C olaraq qeyd olunur. Bu harada qalacaq? Bu da aşağıda qalacaq, bu figur. Fikir versə bu figur aşağıda qalacaq deyə, burada bu figuru səhv veribdir. Cavabımız avtomatik C variantı. Növbəti, 8-dən 3-ün çıxanda neçə olur? 5. 5-in kvadratı 25, kubu 125. 6-dən 2-in çıxanda 4, kvadratı 16, kubu 64. 6-dan 4-ün çıxanda 2, kubu 8, kvadratı 4. 5-dən 2-in çıxanda 3, kubu 27, kvadratı 9. Bitti. İndi bizim k-imiz oldu 4, o bizə oldu 64, toplamda 68. Növbəti sualımız gəldi 30. 8-ci sualımız. 38-də nə qeyd olunub? Qanuna uyğunu müəyyənləyin. Fikir versə, figur solda, başlıqda, sağda olur. Hər tərəfdə bir daha olur, yəni qısaca. Biz görürük ki, burada 4 bucaq var, dairə var, 3 bucaq lazımdır. Səhv, səhv, səhv. Və harasını lazımdır bizə? Görürük ki, aşağısında var, sonunda var, başlıq hissəsində lazımdır. Cavabımız D variantı. A, B, C, D, onlar realizat. Bu sadə bir mətindir. Baxaq görək nəyimiz var. A var, B var, C var, D var, Y var. Bizə deyir ki, bunların içində
Nəyimiz var? Riyaziyyatımız vardı, kimyamız vardı, fizikamız vardı, fizika, tarix, hüquq. Tariximiz vardı, bir de nəyimiz vardı? Hüququmuz vardı. Ve bize verir ki, bize deyir ki, bu kategoriyada B ya fizikaya da hüquq doğur. Deməli, B ya fizika buradır. B ya fizikada oxuyur, ya da harada oxuyur, hüquqda oxuyur. D kimyada oxumur, D kimyada oxumur. D və E qızdılar, D və E qızdılar, bu mətni mən tanışdılar. Riyaziyyatda oxuyan qız deyilsə, D ilə E riyaziyyatda oxuyanmaz. Fizika və tarixini oxuyan oğlandırsa, D ilə E fizika və tarixini oxuyanmaz. D nə qaldı? Hüquqçu qaldı. D'imizə qaldı hüquqçu. Onda B'imə nə qaldı? Fizikatçı. E'imə nə qaldı? Kimyatçı. Buradan çıxı kimə də oxuyan kimdir? E. A variantı. Növbət sual kubik sualıdır. Kub sualı da doğrusu. Biz görürük ki, A səhvdir. Qaranı verirsə üstünə nə durmalıdır? Plus düzdür. Amma bu figur dörd bucaq sağında durmalıydı, solunda yox. A səhvdir. Gəldim B variantına. Bəli, cavabımız B'dir. Fikir versə plus burada dura bilər. Biz bu dörtlü var, bu üçlü var ha, bu üçlünü. 90 dərəcə sola yıxdığımız zaman plus sola düşür. Bu burada x öz axarında. B doğru cavabdır. 41. 41-ci sual. Görür ki, figurun neyin ipdi? Figurun olan tərəfini xəttiyib tam götürübdür. Yəni, burasını xəttiyib tam götürüb. İndi biz bunu tam götürdüyümüz zaman avtomatik cavabımız B variant olarak qeyd olunacaq. Növbəti sualımız gəlir. Yenə kubik veribdir. Açılışını istəyir bizdən. Biz görürük ki, nəyimiz var? Düz xəttlə o yumru dairəm var. A variant olmaz, qarşı üzdür. Nə oldu? Qarşı üzdür. İkinci gəlir görək nəyimiz var bizim burada? Diagonalla plusu veribsə bununla qarşı üz olamaz. C variantda qarşı üzdür. Davam edirik. Sonra nəyimiz vardı bizim burada? Plusuna yenə diagonal verib onlar getdi. Gələk görə indi cavabımız B-dir. 7 yoxsa D-dir. Biz sualdan görürük ki, bu diagonal görürük ha. Bunun üstə qatlayanda nə düşür? Burada plus düşür. Sağına düşür dairə. Amma bizə nə lazım idi bu sualdan görürük ki, sağına düşməli 4 bu səhvdir. Qaldım B ilə D-nin arasında. B və D-nin arasında. Və fikir versək, yenə eyni söhbəti desək biz burada. Diagonaldan büçdüyümüz zaman, okey, onu bilirik. Bu düz xəttdən büçək. Düz xəttdən büçdüyümüz zaman, bu düz olur, o da düz olur. Diagonalı biz necə büçək? Əlavə D variantına baxaq elə, fərq yoxdur. Biz görürük ki, bu diagonaldan büçdüyümüz zaman, bu üstünə plus düşməliydi, plus. Nə düşməlidir? Bu da plus. Amma x düşübdür. Tələbə var. Fikirləşir ki, bəlkə bunu çöndərdi. Bu zaman sən çöndərdiyin zaman dairə gəlib düşəcək sol tərəfinə. Harasına düşür? Sol tərəfinə. Bunu bir daha deyirəm. Diqqətsiz ola. Figur bu formadadır. Sən bunu çöndərdiyin zaman sol tərəfə avtomatik diagonalına düşəcək bu zamanda. Amma buna baxa, diagonaldır. Sağında plus durubdu. Üstünə də dairə düşəcək. Baxın, eyni versiyadır. Deməli, cavabımız D variantı. Növbəti, burada parçalanma vardı. Nə var? Parçalanma. Bu ağ dairə düşüb bura, son keçib düşüb bura, keçib hara? Təpiyə. Səhv. Bu qara içərdədir. Keçdi bura, axı bu dairə bütöv idi, yarısı düşdü. Keçdi düşdü bura. Bir dən bunu silək, baxaq. Deməli, bu qara dairəmə baxıram. Qara dairəm. Buradadır, keçdi bura. Keçdi bura, keçib bura. İçərdə olacaq. O da cavab yadı gəldi. Dedi, bu qara dairə üstdən gəlir. Buradadır. Gəlir buradadır, gəlcək burada. Üst üstə düşəcəklər deyə cavabımız A variantı. 44. Zoologiya, botanika, coğrafiya, fiziologiya, bir nədir? Filologiya. Cavabımız nədir burada? Hamısı elmdir. Daha doğrusu zoologiya var, botanika, bitkilər, coğrafiya, fiziologiya, filologiya. Fiziologiya burada fikir versək, bu tipli sual. Yəni, burada zoologiyadır, botanikadır, coğrafiyadır, fiziologiyadır. Hamısı bundan dərsi bölmək sadə, yəni orta məktəb keçirin dərslərdir. Amma filologiya dərs kimi keçirilmir.
Növbəti qatlamadır, qatlanmış kağızdır. Fikir versək, bu da sadə bir şeydir. Bunun ən önəmli hissəsi tam da burdandır. Bu açıldığı zaman bura düşür. Yəni burada bir tam dairə olunur. Burada olan kəsik hara düşəcək? Burada olan kəsik tam da bura düşəcək, bu buruna. Elə onu demişdim ki, asəfdir. Bu bitdi. Bunu demişdi ki, sola açacaq axı. Burada dairənin yarısı yoxdur, dairənin. Cavab ya B ya da nədir? C-dir. Bizim fiqurumuzun burası kəsik var. Bəs C-də yoxdur axı. Cavabımız nə çıxdı? B. Asifin 27 yaşı var. Asif Muradın, okey. Demək Asif var söhbətdə, bir də Muradımız var. Kim? Asif və Murad. Deyir Asifin 27 yaşı var, Muradın 2 yaşı var. Asif Muradı indiki yaşında olanda, yəni 2 yaşında olanda, Murad yaşı indikinin 5-də 1 idi. Yəni 5-də 1 x idi. Və salam. Hal-hazırda yaşlar bir-birinə fərqlənər. 27 çıx 2, yəni 27 çıx 2 bərabərdir, yəni 27 çıx 2 bərabərdir x çıx 5-də 1. Riyaziyyatda bu eləcək 5-də 4 x. Həll edirik. Oradan çıxır 27 bərabərdir 5-də 9 x-ə, oradan x-də bərabərdir 15-ə. Demək, Muradımız neçə yaşı varmış? 15. 27, 9, 15 yox. 27, hə, düz 15. Növbəti. 47. Keçən ilin qəbul sualdı 47-də. Açıq test salmışlar bunda, bəli. Buradan D-yi çıxaram, qalır A plus C. Buradan da B-yi çıxaram, yenə qalır A plus C. Buradan ortaq olaraq nə çıxır çölə? A plus C çıxır, qalır D plus B. Yəni, buradan da çıxır, buradan da B çıxır. A plus C-m neçədir? 12-dir. Bəs D plus B-m neçədir? D plus B-m 18-dir. 12-18-ə vurası cavab sizindir. Növbəti sualımız gəlir. 48 qrafik sualıdır. Baxa görək, burada nəyimiz var? Bu tipli sualdan eləmişik, əgər xatırlayan tələbələrimiz varsa. 42 litrli sudur. 7 saatə boşalır. 42-ni 7-də böldüm, 6T. Yəni, 42 çıx 6T. T zamandır burada. Keçirəm bura. 36 litr sudur, 9 saatə boşalır. 36-nı 9-a böləm, 4T. Oldu 36 çıx 4T. Və salam. Bərabər deyəsə, bərabərləşəcək. Həll eləyə oradan çıxır, 2T bərabərdir. 2T bərabərdir 6-ya, T bərabərdir 3-ə. Cavabımız 3. Və növbəti. Bu da qəbul sualıdır. Bu da 2021-in qəbuldu. ABCD şirkətləri verilmişdir. C-nin illik gəliri Y və F-dən çoxdur. Deməli, 1, 2, 3, 4, 5, 6 da il olacaq. 1, 2, 3, 4, 5, 6. C-nin gəliri kimdən çoxdur? Y-dən və F-dən çoxdur. F-dən çox, B-dən isə azdır. B-dən isə azdır. Bitdi. Sonra D-nin gəliri E-dən azdır. D-nin gəliri kimdən azdır? E-dən azdır. A-nın gəliri B-dən çoxdur. Füsu, biz tutuq ən çox gəlirli kimdir? B. Sonra A-dır. Sonra kimdir? B. Sonra kimdir? C. Amma C-dən sonra var F-dır. Bunların yerini bilmirik. Nədən? F-dının yerini bilmirik. Amma biz bilirik ki, E kimdən çoxdur? D-dan çoxdur. Yəni, biz buradan hədəfləyirik ki, E-nin yeri ya budur, ya da budur. Bilmirik də. Amma bilirik ki, E-nin yeri bu ikisindən biridir. 100%. Yəni, E ən az gəlir, gəlir ola bilməz. Fikrimi çatırdım. Bir daha deyirəm. C-nin gəliri, C-nin illik gəliri E və F-dən çoxdur. Bunu qeyd elədik burada. Bu ikisinə qeyd elədik. Sonra deyirik ki, B-dən də azdır. Bunu da qeyd elədik. Sonra D-nin gəliri E-dən azdır. Bunu da qeyd elədik. A-nın gəliri də B-dən çoxdur. Bu qədər. Bu bizim sübutdur. Gəl, davam edirik növbətiyə. F ən az gəlir şirkətdir. Mən heç F-in yerini dəqiq bilmirəm axı. Bir gedər əlimizdən. A ən çox gəlir şirkətdir. Bəli. B və C-dən biri ən çox gəlir. Yalan deyir. B və C yox, A-dır. D və F-dən biri ən az gəlir. Tamamilə doğru deyir. E ən az gəlir şirkətdir əsla. Doğru cavabımız nə oldu? 2, 4 olaraq qeyd olundu. Və son. Yüngül atletika yarışı. Kanada, Rusiya 9 idmançımız vardı. 1, 2, 3, 4, 5, 6, 7, 8, 9. Kanada, Rusiya falan filan. Yarışı ən çox idmançı qatılan ölkə Rusiyadır. Bu, bizə nə vaxt kömək çatacaq. Kanada və Yaponiya bir idmançıdır. Deməli, Kanadamız var, Rusiyamız var, İngiltərəmiz var, Almaniyamız var, Yaponiyamız var. Deyir ki, Kanada biri ilə, Yaponiya biri ilə qatışıbdır. Yerdə neçə nəfər qaldı? 7 nəfər. Ən çox ölkə ilə qatılan da Rusiyadır, deyir. Yaxşı. Deyir ki, yarışın sonunda 1-ci, 5-ci, 8-ci yerlə eyni ölkə tutdu. Deməli, buradan tuturam ki, hansısa bir ölkə 3-dür. Əgər Almaniya 3-ü olsa, Rusiyana buna qalır 2-2.
Deməli onda Rusiya 3 olmalıdır ki, bunlara qalsın 2-2. Çünki niyə 9 dənə olmalıdır? Davam edirik. Hər Alman idmançısının 1-ci, 5-ci, 8-ci yeri. 1-ci yeri Rusiya, 5-ci yeri Rusiya, neçənci yeri bir də 8-ci yeri Rusiya tutdu. Hər Alman idmançısı ya ardınca bir Rusdur. Deməli, hər Alman idmançısının 7 də, 4 də budur. Bu da bizə çatdı, bu da çatdı. Yaşı bitən idmançı heç biri eyni ölçüdən deyil. Və salam. Məddən sağlanan fikir doğrudur. Deməli, bizim Rusiyayı qutardı. Rusiya söhbəti tə olmayacaq. Yaponiya, Almanya söhbəti tə olmayacaq. Çünki tapışı. Yaponiya söhbəti ola bilər. Bura diqqət eləyəcək ki, buna düşməyək. Çünki bizim nağd əmzə 2-dən İngiltərəli vardı. Getdik. 4-cü yeri İngiliz var. 4-cü yeri İngiliz tutubdu. Xeyr, 4-cü yeri Alman tutmuşdu. 6-cı yeri Rus tutub. Xeyr, 6-cı yeri başqa bir Rus qutardı. 7-ci yeri Alman tutub, bəli. 1-ci yeri Rus idmançı tutmuşdur, bəli. 3-cü yeri Alman idmançı tutmuşdur, xeyr. Alman olsa ardarda olan ziddiyyət pozlar. Özü Almanımız bizim qutarıb. Cavabımız 3-4. Bitti. IQ 1 bu qədər. IQ 4 daha doğrusu bu qədər.